Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala Resulillahil emin. Ve ala alihi ve men istenne bi sünnetihi ile yevmiddin. Değerli kardeşlerim, Allah Subhanahu ve Teala bize Kur'an-ı Kerim'de birçok yerde özünden korkmağı emrediyor. Ya eyyühellezine amenuttakullaha hakka tukatihi ve la temutunne illa ve entum muslimun. Ey iman getirenler, Allah'tan hak takvasıyla korkun ve yalnız Müslüman olduğumuz halde dünyamızı değişin. Allah'tan ister ki Allah Teala bizi Müslüman kimi öldürsün ve Müslüman kimi ölmeyin sebeplerini Allah Teala bizim için asanlaştırsın. Həmçinin Allah Teala dua edir ki Allah Teala bizim ölkəmizi əmin-amanlıqda etsin. Həmçinin digər Müslüman ölkələrini Allah Teala əmin-amanlıqda etsin. Allah Teala bizim ölkəmizin başçısını qorusun. Allah Teala bizim üzerimizdə olan əmir sahiblərini qorusun. Allah Teala onları bu xeyirli hallarından daha xeyirli olana yönətsin. Allah Teala bizim ordumuzu gücləndirsin. Onları qorusun, onların qədəmlərini sabit etsin. Allah Teala onları düşmənlərimizin qarşısında gücləndirsin, qüvvətləndirsin. Onların qəlbinə güc versin Allah Teala. Onların qarşısında olan düşmənimizin qəlbinə Allah Teala qorxu salsın. Allah Teala onların əzmini artırsın. Hər birimiz dəyərli qardaşlar, üzerimizdə düşən bir haqdır ki, onlar üçün dua eləyək. Onlar öndədirlər, biz arxada. Öndə olanlar öz işlərini görürlər. Arxada olanlar bizlər də dua eləməliyik. Və dua eləmək də ibadətdir. Allah Teala buyurur ki: "Və qala rabbukum ud'uni estecib lekum." Rəbbimiz xəbər verdi ki, mənə dua eləyin, mən də sizə cavab verim. Dua olunmağa layiq olan insanlardan ən mühüm olan onlardır. Hal-hazırda onlar bizim keşiyimizi çəkirlər. Onlar səbəbdirlər ki, biz əmin-amanlığın içərisində yaşayırıq. Allah Teala onlara, ölənlərə rəhmət eləsin. Onların yaxınlarına səbir versin Allah Teala. Allah Teala bizim cəmaatımıza bərəkət versin. Allah Teala bizim xalqımıza, millətimizə hidayət versin. Allah Teala bizi tövhidi, sünnəti həyatda tətbiq eləməyə müvəffəq etsin. Bütün xeyirlər Allah'tandır, xətalar bizim nəfsimizdən və şeytandan. Aqulu mə səmi'tum və əstəğfirullaha li və ləkum və lisəl muslimin min kulli dən fəstəğfiruhu innehu huvəl qafurur rahim və aqimus salah.